Kürdəmir rayonu ərazisində təcili tibbi yardım maşını aşıb. Bu barədə Kanal 13-ə Regional İnsan Hüquqları və Maarifləndirmə Mərkəzinin sədri Lətafət Məlikova məlumat verib. Onun sözlərinə görə qəza zamanı 10 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Qəzaya düşən təcili tibbi yardım maşını Kürdəmir rayon mərkəzi xəstəxanasının əməkdaşlarını pambıq sahəsindən gətirilmiş. Yaralılar xəstəxanaya yerləşdiriliblər. Anamın diyalizdən qurtarıb keçməsi ilə əlaqədar. Belə ki, saat 7 tamamında məlumat gəldi ki, skori, alınız yəni xəstəxananın bütün texniki işçiləri hamama gündə aparırlar növbə ilə. Bugünkü maşın yolda gələndə Çarlar, Kürdəmirin Çarlar Ərşəli kəndi ərazisində köprüdən aşıb və xəstələrin hamısı bir yerdə xəstəyə maşın aşması ilə əlaqədar pis vəziyyətdir. Skori xəstələrə gətirəndə mən burada oldum və sizə də məlumatlandırım, siz də gəldiniz. Və xəstələrin hamısı, deyim olar ki, 10 nəfər qadın daxil olub, hamısı ağır vəziyyətdə sınıq, onlarda hamısında bir travma və bununla əlaqədar indi xəstələrə zədən müraciət olub, hələ 2 həkim var burada ki, hansı ki, köməkli göstərir, Meyman doktor da maliyyət doktor, qalan doktorlar da hələ həkimlər gəlib çıxmayıb və burada xəstəxanada belə bir vəziyyət sizin çəkdiyiniz şəkillərdə də göründü ki, xəstələr hamısı zarıyır, sınıqlar, ağrılar. Amma rayonda hər iki elə bir məlumat, narahat olan yoxdur, rayonun baş həkimi burada yoxdur, müavinlər heç bir burada yoxdur. Yəni, belə bir laqeyd vəziyyət var. Hardan gələndə avariya düşdünüz? Ərəb Qubaldan. Ərəb Qubaldan. Ora niyə git aparmışlar sizi? Pambığa. Pambığa. Siz harada işləyirsiniz? Dəri Zöhrəvdə. Bəhdən bir o? Dəri Zöhrəvdə. Dəri Zöhrəvə xəstəxanasında. Xəstəxanasında. İndi bu dekabr ayında pambıq var sahələrdə? Var. Var. Siz bilirsinizmi? Sizi işdən əlavə işə aparanda bu cinayət sayılır. Məcburi əmək cinayətdir. Niyə itiraz eləmirsiniz? İtirazı baxın, bazı. Aparırlar da. Zorluğun bir... Yenə bir iki qutarım sualı. Aman, aparırlar, aparırlar. Aparırlar da, gəndirəm ki, xanım, itiraz eləmədi. Bax, bu, indi bu, sizə düşmüşsünüz. Onu da biz indi həkimlərlə danışırdıq, sizi tam müayinə edəcək, macil edəcəklər.